paytaxtda yol nəqliyyat hadisəsi baş verib. Qəza daha dəqiq Nəsimi rayonunda Abbasqulu Ağabakıxanov və Mirəli Qaşqay küçələrinin kəsişməsində qeydə alınıb. Belə ki, yüksək sürətlə hərəkət edən Range Rover markalı avtomobil yol kəsişməsində Lada Priora markalı minik avtomobilinə çırpılıb. Zərbənin gücündən Range Rover yol kənarındakı binanın divarına və işıq dirəyinə dəyib. Hadisə nəticəsində Range Rover-də olan bir nəfər xəsarət alıb, avtomobillərə isə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.